Bu gün Şirvan şəhəri Gənclər mərkəzində Azərbaycan şəhər bələdiyyələrinin Milli Assosiasiyasının ümumi yığıncağı keçirilib. Qafqazinfo xəbər verir ki, Respublikanın 68 şəhər bələdiyyələrindən və Naxçıvan Muxtar Respublikası şəhər bələdiyyələrinin Assosiasiyasından seçilmiş 69 nümayəndənin iştiraki ilə keçirilən ümumi yığıncaqda Azərbaycan şəhər bələdiyyələrinin Milli Assosiasiyasının 2022-ci ildə fəaliyyəti haqqında hesabatı Nəzarət-təftiş komissiyasının hesabatı, Milli Assosiasiyanın 2023-cü il üçün büdcəsi eləcə də təşkilati məsələlər müzakirə olunub. Nərimanov bələdiyyəsinin sədri Təmirz Tağıyev yenidən yekdilliklə Azərbaycan şəhər bələdiyyələrinin Milli Assosiasiyasının sədri seçilib.